Sümüklərin əzələ ilə örtülməsi. Quran ayələrində xəbər verilən çox əhəmiyyətli bir məlumat var. Bu, insanın ana bətnindəki əmələ gəlmə mərhələləridir. Qovulmuş şeytandan Allaha sığınıram. Sonra nütfədən laxtalanmış qan yaratdıq. Sonra o qandan bir parça ət yaratdıq. Sonra o bir parça ətdən sümüklər yaratdıq. Sonra da sümükləri ət ilə örtdük. Sonra da onu başqa bir məxluq olaraq xalq etdik. Yaradanların ən gözəli olan Allah nə qədər ucadır. Bu ayədə ana bətnində əvvəlcə sümüklərin meydana gəldiyi və sonra isə əzələlərin meydana gələrək bu sümükləri örtdüyü açıq şəkildə bildirilir. Embriyologlar isə son vaxtlara qədər sümüklər və əzələlərin birlikdə meydana gəldiyini və inkişaf etdiyini düşünürdülər. Ancaq bugünkü araşdırmalarda qabaqcıl texnologiya sayəsində real nəticələr əldə edildi. Və bu nəticələr eyni ilə Quranda təsvir edildiyi formadadır. Embriyonda əvvəlcə qığırdaq toxuması sümükləşər, sonra əzələ hüceyrələri sümüklərin ətrafındakı toxumadan ayrılıb, əzələləri meydana gətirərək sümükləri örtər. Bu vəziyyət inkişaf edən insan adlı elmi nəşirdə belə təsvir edilmişdir. 6-cı həftədə qığırdaqlaşmanın davamı olaraq, İlk sümükləşmə körpücük sümüyündə baş verir. 7-ci həftənin sonunda uzun sümüklərdə də sümükləşmə başlayır. Sümüklər meydana gəlməyə davam etdikcə, əzələ hüceyrələri sümüyün ətrafındakı toxumadan ayrılaraq əzələ kütləsini meydana gətirir. Bu şəkildə əzələ toxuması sümüyün ətrafında ön və arxa əzələ qruplarına ayrılır. Bir sözlə, Quranda təsvir olunan insanın meydana gəlmə mərhələləri müasir embriyologiyanın tapıntıları ilə tam uyğunluq göstərir.